Ötən gün Bakı Qazax magistralının Ələt qəsəbəsindən keçən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib, xəsarət alanlar var. Kanal 13 xəbər verir ki, hadisə ötən gün Bakı Qazax magistralının Ələt ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, mikroavtobus Hyundai markalı avtomobillə toqquşub və daha sonra hər iki avtomobil yolda olan dəmir maniyə çırpılaraq dayanıb. Qəza nəticəsində Hyundai markalı avtomobilin sürücüsü maşında sıxılaraq qalıb. Digər mikroavtobus isə yanaşıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidməti cəlb edilib. Həmin görüntülər sizlərə təqdim edirik. Ayakçıda 100 var.